Salam Vüqar müəllim, salam, axşamınız xeyir. Salam, nətərsiz? Navanur Etibar bəy, vəziyyətiniz nətərdir? Çox sağ olun, çox sağ olun. Bəli, bütün tamaşaçıları salamlayıram Vüqar müəllim, sizi salamlayıram. Şəmkirdən narahat edirəm. Demək, Buyur. Şəmkirdən gərək bir yaxşı iş üçün narahat edirdim. Təəssüf ki, biraz narazılıqla. Bu Şəmkirə aid də deyil. Bu Şəmkir dövlət yol polisi doğrudan şərəfli rəhbərin rəisi var. Şəmkirdə fəaliyyət göstərən 9-cu patron bir durum var. İnandırım sizi, burası qalıb Fıratda, qəsəbələrdə maçın deyilənən, bu qəsəbəyə gir, bu qəsəbəyə girmək çabı qalsın bir yanda. Demək, ayın 6-sı Dəllər qəsəbəsində oğlum uşaqlı deyilir, maşını oturur, zapsa salmaq üçün belə iki yaxıcısı maçından düşmüşdüm. Bu maşını oturub, belə deyim də, bir durub aşağıdan fırlayıb gəlmək istəyir. Mən də uşaq vaxtı o qədər eləmişəm, dədəmin bir MK motosikleti var idi. Elə bir beş açıq olan kimi, bir fürsət tapan kimi minirdi, bir quruq bəfir alırdı. Eynən, eynən. Özüm də vaxt. İnsanlarda olur, o eşq var. İstəyir maciz düzdür. Həmin vaxt, bu da təsadüf deyilmi? Yoxsa həmin vaxt dövlət yol polisi, 9-cu taborun əməkdaşı Elxan adlı şəhər. Saxlayır bunu. Bəli, orada görüntüsü də var onun çəkilişlə deyir. Deyir, niyə idarə edirsən? Sənin sürücülük vəzifən varmı? Deyir, yox. Deyir, bə niyə idarə edirsən? Uşaq təntir, deyir, sizə güvəndim idarə elədim. Sözə bax, sən qayıya niyə güvəndirsən? Orada var, deyir, sizə güvəndim idarə elədim. Atam buradadır, icazə ver, çağırıb. Hə, uşağı da maşına qoyub Dəllər qəsəbəsindən. Dəllər qəsəbəsindən bizim Şəmkirin duracağa gətirir. Halbuki Şəmkirin buna aidiyyatı yoxdur. Amma qanunda bildiyinə görə bura qoya bilər. Amma ana yolda olan, deməli, yol polisi əməkdaşları Şəmkirə tabi deyil. Düzdürmü? Onlar birbaşa Resulkiyə tabi edilər. Və onlar içəriyə girə bilməzlər. Onlar ancaq o ana yolun üstündə işləyə bilərlər. Bəli, bəli, bəli. Gəlib, indi mən təkid elədim bizim Şəmkirin təkrarlığa. Aqlar müəllim sağ olsun. Onun köməkçisi kameranı bir çətinliyinə kameradan görüntünü çıxartdım. Mənim özümə göstərdi köməkçi. Demək, dəllərdən Şəmkir quruqu deyilən pırası adlayır. Bizim Şəmkir qayısına bir 10-15 metr qalmış maşını sağa çəkib saxlayır. Polis əməkdaşı bu insan rolda özü rükkan arxasında saxlayır. Bir nəfəri zəhmət çağırır. Alçaq boru bir oğlandır. Bir görüntüdə var. Qaça-qaça bu gəlir. Demək, maşının qapısı da açılmır. Aynadan əlini içəri salır. Aynadan əlini görüntü var. İçəri salır qayının qucağına. Və əlini çıxartıb, uzaqlaşır. Yeyin adımlarla maçından uzaqlaşır. O kimdir o adam? O bilinmir hələ. Onu bir dənə Elxan, o polis əməkdaşı, onu çağıran bilir. İndi prokuratura, baş dövlət yol polisinə müraciət eləmişəm. Buradan cənab gəlir, Ramiz Zeynəlov, doğrudan şərəfli bir qurumun başındadır. Doğrudan bu qurum, mən Şəmkir paylarından 20 ildir bu rayondayam. Mənim bir dəfə narazılığım olmuyor. Bu yaşımda durum... Şəratım, sən mənim pulumu göstərinə, bu bir dəfə havaqda olardırsa, dərdilər elə bu adam bu ilkə bağlıdır. Sənin maşınından pulu aparıblar da belə başa düşdüm ki? Bir dəqiqə, indi burada Allah var da, o adamın görüntüsünə görəcə, o adam maşına qaçdığına görə bu ehtimalı səsləndər. Mən görməmişəm, şərata bilmərəm. Ola bilər, Elxan ona verdiyi öz cibindən öz puludur. Amma bir şey də var. Duracağa 10 addım qalıb, sən mənim maşınımı qoy gəlmə meydançasına. Çıxanda öz işini gör, sən mənim maşınım, mənim avtomobilim, sənə şəxsi avtomobilim deyil ki, öz bazarlığını, öz şəxsi işlərini görürsən. Dövlətin qanunu var, fayda var. Sən maşını duracağa qoymalısan, baxış axtı keçirməlisən, sənə təşkil etməlisən və duracağa qoymalısın. Bildiyim bu qədər. Amma bu minir, bu duracağa çatmamış, maşını sağa çəkir, zəng edir, bir adam çağırır, maşının içindən ona nəsə verir. Mən bunu niyə araşdırmışam? Mən səhərsi günü maşına getdim ki, dərmanımı götürəm. Bir də baxım, heç kim bilmir yerinə, o günlükdə pul yerindədirmi? Allaha qursun, dərman yerində, vadaqdan götürdüm. Əlimi günlüyə saldım. Açıq dağın bir miqdar rus pulu. Orada o bir meclis pul yoxdur. İndi bir şey deyim, bu pulu mən bura üç gün qabaq qoymuşam. Bu malicə üçün lazım idi. Maşın qapı bağlı durur.
Allah var göydə. O bilər bir gün qabaq bu pulu hansısa sənin dəmə qapımdan götürüblər. Amma mənim maşınım orada saxlanıb, bir adam gəlib mənim maşınımdan kamerədə vardır. Nəyi götürüb gedir? Məndə şübhə yaradan budur. Maşına baxış haqqı yazılmamağıdır. O adamın gəlməlidir. Babam buna cavab istəyirəm. Mən demirəm pulu Elxan götürüb. Elxan niyə duracaq 10 metr qalmış? Bax, onu cənab generala buradan, baş dövlət yol polisinin rəhbərinə səslənir. Varmı o qanun? Mənə məxsus avtomobilə adam çağırırlar və onun içində bazarlıq olunur. 10 addımdan gedir. Bir de var uzaq məsafə olur. Deyən bunun hansısa bir iki var imiş. Burada eləməlidir. Qalıb, sən niyə şartını saxlayırsan? Sənin demək ağlına kamera çəkir, deyil mi? Düz. Düz. Getdim əlimi saldım, çəkilişlə, mən bilirsiniz, az yaşım yox, əlimi belə polisə dedim çəkməni, deyərlər, getdi maşına pul qoydu və yaxud gəldi özü götürdü. Dərmanımı götürdüm, o polis əməkdaşı çəkdi, oranın axıranasın. Əlimi saldım, pul əlimdə, pulu göstərdim, dağınıb çəkildə. Az miqdarda pul. Dedim, bu pul, elə bağlı dediyim. Harbi, bu pul az miktar oldu, 10 manat var. Ondan ötəri mən nə gəlib onu axtarası deyildim. Nə onu aparsa bir şey olmadı. Bu etim burada nədir? Açkını ora qoymuşum. Gətirən var, oğlum bizə şey deyirim. Orada bizə şey. Bax, açkı oradan düşmək istəyəndə, bu açkını deyəndə, yəni bu tərziyyədir, mənim ağlıma gələn. Çox güman ki, bunun əli, oğlumun canı çox oğlumun yerini bilmir, doğuda pul var. Canı çoxluğum bilmək, oranla... Sizin maşın nə maşınıdır? 07. Demək, bu askini o gələyəndə çox güman ki, bu nəli pula gəldi. Bu elə deyirəm, oğluma deyirəm, etirəm. O pulu götürəndə gördüm, deyil ata, Allahın da olsun yox. Amma çağırdıq adama, kutasının yanına nəsə deyirdi. Allah haqqı deyir, görmədim nə idi. O gün içində deyirdi. Amma deyənmərəm nə ki? Təxminən nə qədər pulunuz yoxdur sizin? Məlum, 3000 manat. Vay, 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 3000 manat. 3000 manat, o həkim üçün, onu oğlum gətirmişdi, o pul ancaq müalicə üçün bir puludur. Saxlayırdım orada. Ola bilər ki, oğlunuz götürsün, hansısa bir iş üçün xərcləsin, soruşsam sizin məlumatınız olmasın, elə soruşsam siz şübhələnəsiniz polisdən ki, bunu polis eləyibdir. O da olar. Nə desən həyatda olar, intihası oğluma inanıram. Mənə sadəcə bu polis əməkdaşı bir cavablanma vermir ki, mən o adamı niyə çağırdım? Mən o adamı sənin maşınına niyə çağırdım ki, səndə bu şübhə yarandı? Qoy mən başqa yerdə axtarım. Qoy mən başqa küçəmizin kamerasını axtarım. Başqa kamera yoxdur həmən qaçan adamı tanımaq üçün ki, məsələn, üzünə baxasınız ki, bu kimdir? Valla yox, onu prokuror çıxartdırır. Mən onu mənə... Burada belə bir qanı var, mən aptekdən akumulyatormuşum işte, mən aptekin kamerasını çıxartdıra bilmədim. Onu ancaq polis çıxartdıra bilir, onu da çıxartdırıblar. Onlar onu baxmalıdır, o adam kimdir və yaxud Elxan adlı şəxsi çağırıb, o polis əməkdaşına desələr ki, çağırdığın adam kim idi, məqsəd nə idi, ona verdiyim nə idi, deyirdim ki, bilmən ona borcu var ki, bu verirdim. Məsələ budur. Əslində, vətəndaş haqlıdır, nə mənədir haqlıdır? Mən maşını tutursan, qardaş, qanunsuzluğa yol vermişəm, aqlaşdırmalısan, sənəmə meydansasına qoymalısan, video görüntü ilə çəkməlisən, ondan sonra aqdı mənə bir kopya səndə qalmalıdır, bir kopyası məndə qalmalıdır. Sonradan gəlir mən maşımı götürəndə cərməmi ödəməliyəm, həmən oqda uyğun, baxmalıyam ki, mən maşımda olan hər şey yerindədir, yerində də. Yerindədir, seyir, yerində dərsə, aqdı verir qardaş, mən bu maşında vufan şeyim yoxdur mənim, xarşəmi gətirək o yerdə. Bəli. Məndə burada da o ki, problem nədədir burada? Problem ondadır ki, dəfələrlə belə hadisələr baş verir, biz bunu işıqlandırırıq, bu məsələni qaldırırıq. Niyə bu davamlı şəkildə eləyir, dayanmır? Çünki heç də cəzalandırılmır. Amma bir polis əməkdaşı, yol polis əməkdaşı elədiyi bir hərəkətdən dolayı onu himayə eləyənlə bircə cəzalandırılarsa, növbəti də belə şeylərin olması minimuma yenəcəkdir. Onlara bir dənə, iki dənə belə hadisə ola bilir. Amma bu kütləvi şəkildə olmaz. O gün qalxdan da qoşmuşdum. Kişi deyək ki, 2500 manat pulum yoxdur maşından. Çünki aqlaşdırmayıblar. Adam haqlıdır. Heç orada pul olmaz. O desə 10.000-də 10.000-dir da. Sən niyə mənə aparıb qeyri-qanunlu şeylərə məcbur edirsən? Qoysan orada aqlaşdırmadan. Bəlkə sən mən təkərrəmi dəyişdin sən. Bəlkə mən motorumu dəyişdin.
Demek maşın orada var. Maşın cərimə meydançasına salınır məsəl üçün. Saat 5-də. Cərimə yazılma vaxtına baxın. Demek maşına protokol yazılıb salınmalıdır. Bu maşını salıb, gedir, nə fikirləşirsən. Bir saat sonra cərməni tətbiq edir. 200 manat. Nəysə. Başqa deyəcəyiniz var mı? Başqa deyəcəyim, valla. Demek 20 ildir. 20 ildir. Mən hələ qayıb pul getdiyinə təsadüf eləməmişim. Ona görə də inamım 100% deyil ki, bunu Elxan götürür. Valla vicdanımı unuta bilmirəm. Mən qayıb pul götürdüyünü maşından eşitməmişim. Amma mənə açıqlama, bunu generaldan xahiş edirəm. Cənab Ramiz Zeynal... Şübhəli məqam var, bəli. Şübhəli məqam var. Bu şübhəli məqam, mənim şəxsi maşınım, o polis əməkdaşının şəxsi maşını deyil ki, mənim maşını dal ver eləsin. Tembolya 10 addım diyor. Gəlmə meydançasına... Sən dözə bilmədin maşını 10 addım. Bax, orada baxın videoda. 10 addım döndərək, şu o adamla söhbətini eləyəsən. Mənim maşınımın içindən adama verdiyim nədir? Mən bunu cənab prokuror, baş prokuror Kamran Əliyevə bunu elə fikrə müraciət eləmişəm. Xahiş eləmişəm, mənə bu görüntüdə, bu vəziyyət nədir ki, mən bax bu vəziyyətdə xalqdan soruşuram bunu ki, sən mənim maşınıma çağırdığın adam kimi, qoy mən pulumu gedim, başqa yer daxta, hansı saxlayanda, nə vaxt mən səhv eləmişəm? Yol polisinin rəhbərliyi sizin bu şikayətinizi dinlədi. Yol polisinin rəhbərliyi ilə bu keçən ildə mənim qardaşımız Əyəm qəsəbəsində tras qayısı deyilir, amma bunu özüm üçün yox. Bəlkə də hamı üçün, mən baş dövlət yol polisi rəhbərliyinə xahiş edirəm. 9-cu taborun işçiləri, zardır, yaxşı komandiri var onların, istəyimə görə bir cavan oğlan. Amma bu transdakı uşaqlar, Zəyəm qəsəbəsi, Bayramlı qəsəbəsi, Dəllər qəsəbəsi, bax, vicdanım tutdur. Keçən il 400-500 nişanlı mənim vardakımın avtomobilini Zəyəm qəsəbəsində az qalmış maşırıb. Amma tuta bilməm, düzünü deyim. Tuta bilməmişdi. Zəyəm qəsəbəsinin içində onu tuta bilməmişdi. Bu onun üstə çəkib, onun üstə çəkib, baxır, bir geri qayıtmışdı. Sonra məni trastı saxladı. Mənim maçını mən idarə edirdim. Dedi, səndən başqa bunu Rəşad qadır. Trast qayısı. Dedi, səndən başqa bunu kim idarə edir? Dedim, qardaşım, dedi, sən bilirsən nə baş verir? Dedim, eşitmişəm. Sən Zəyəm qəsəbəsində hara bilirsən? Saxlamadı, düz. Təşəkkür edirəm. Oldu etibar bəy. Mən də sizə təşəkkür edirəm. Hər halda inşallah bu məsələ bir nəzərə alınar. Bayaq yazırlar ki, Vüqar bəy, çox deyirsiniz, deyirsiniz, amma heç nə düzəlmir. Mən sizlə razı deyirəm. Əlhamdülillah, dediyimiz şeylərin çoxu düzəlir. Heç də bu cür pessimist olmayaq. Bu əhval-ruhiyyədə olmayaq. Elə hər şey batdı, dağıldı, öldü, ölkə belə oldu, elə oldu, elə şey yoxdur. Biz negativləri hallandırırıq, biz negativləri üzə çıxardırıq. Ölkə cəmi 3-5 adamdan ibarət deyil, ölkə 5-6 milyon əhalisi olan, indi biz deyirik ki, rəsmə olsun 10 milyon, amma 10 milyon deyil, 5-6 milyon əhalisi olan bir ölkə. Və burada baş verən hadisə də kifayət qədər çoxdur. Bütün işlər belə qapalı qalmır ki, açılan işlər də çoxdur. Kifayət qədər açılan işlər var. Öz müsbət həllini tapan işlər də var, çoxdur. Nə qədər negativləri biz ortaya çıxartmalıyıq ki, onlar öz müsbət həllini tapsınlar. Şahmat yazdır ki, Vüqar müəllim, dünənki 4 balamızın kədərli baxışlarını müsavatda Fazil Mustafaya çatdırdım. Mən də bu məsələni deməli, Daxilişlər Nazirinin rəhbərliyinə çatdırmışam, daha doğrusu Daxili Qoşunların rəhbərliyinə çatdırmışam. Mənə dedilər ki, biz bu məsələ ilə bağlı ölçü götürəcəyik, maraqlanacaq və sizin də məlumatınız olacaqdır. Hətta aldığım məlumata görə bura girərə macal aldım ki, artıq daxili qoşunların həkimləri, yaxud həkimi bilmirəm, Sabunçu xəstəxanasında olublar, həmin oğlanla görüşüblər, vəziyyəti qiymətləndiriblər ki, yuxarıya məruz eləsinlər. Yəqin ki, inşallah müsbət nəticəni əldə eləyərik, amma nə bu, Allaha təvəkkül deyək hər şeyə. Salam Vüqar bəy, sizdən xahiş edirəm, hüquq müdafiəsi Rüfət Səfərovun telefon nömrəsini səsləndirəsiniz, Samir bəy. Rüfət Səfərovla əlaqə saxlamaq istəyən adam, onun Facebook səhifəsi var, Rüfət Səfərov yazırsınız, çıxır, Facebookdan yazırsınız özünə və sizə cavab verir, onun telefonuna ehtiyac yoxdur. Nizami İsayev, şahmat deyirəm axı, Fazil Mustafa'nın üstündə axşam skoru gəlmişdi. Mən bu günlərim özüm müəyyən görüşlər keçirmişəm, çalışıram, maksimum dərəcədə çalışıram ki, bizim o hərbiçimizi daxili qoşunların qospitalına yerləşdirək. İnşallah ki, nail olarıq Allahın izni ilə. Özüm də bir neçə dəfə dünəndən
Vurğun bəylə əlaqə saxlamışam, hərbiçimizlə əhva ruhiyyəsinin qalxması üçün moral vermişəm. Demişəm ki, narahat olma, hər şey yaxşı olacaqdır. Və övladlarına da demişəm ki, hər şey yaxşı olacaqdır. Amma mən, əstağfurullah, nə Allah deyiləm, nə insanın həyatını yazan deyiləm, xəstəliyini yazan deyiləm, nə də mən sağaldan deyiləm. Mən sadəcə olaraq sizlərdən biriyəm. Bir fərqimiz ondadır ki, mən efir qarşısındayım, siz qarşı tərəfdə kompüter qarşısında. Mən sizlə danışıram, siz məndən yox. Bir fərqimiz bundadır. Bəlkə də məndən çox-çox qabiliyyətli, çox bəlkə də yox. Var, kifayət qədər. Məndən qabiliyyətli, məndən talantlı, savadlı, hər cürə. İnsani baxımdan, əxlaqı, hər baxımdan dəyərli insanlarımız burada var. Çoxdur, kifayət qədər çoxdur. Təbii ki, içərimizdə başqaları da olmalıdır. Sağ olun Vüqar bəy, Allah sizdən razı olsun. Sizi bütün pisliklərdən qorusun cümləmiz Zeynəb xanım. Bəyənməni paylaşmağı unutmayaq. Bu gün bəyənmə az dediyimə görə bu gün 500-ü keçdi. Halbuki bu 700-ü keçməli idi. Təəssüf ki, indi bu günlərin aktivliyi bir o qədər yaxşı olmadı. Amma bir şey deyim ki, bir-birimizin dərdinə yanmasaq, bir-birimizin acısını özümüzünki kimi hiss eləməsək, Allah da bizə yardımcı olmayacaqdır. Biz əl-ələ verməliyik, hər kəs. Hər birimiz əl-ələ verməliyik. Beləcə sıx, bir-birimizə dəstək verməliyik. Düşəni qaldırmalıyıq. Bunu elədiksə, Allah bizi sevəcək. Eləmədiksə, deyəcək, parçalamsız gedin, neynisiz elə, hərə özünə. Ona görə hər kəsi mən birliyə çağırırım, dirliyə çağırırım. Budur, bugün bütün mövzumuz şu arada, çox ciddi bir mövzuydu. Amma mən burada vicdanım and olsun deyirəm. Mədəniyyət işçiləri ilə bağlı, Tüzəli Ağayevanın geyimi ilə bağlı, Röyanın, Aygünün geyimi ilə yağlı bir məsələ qoysaydım, efirdə 1000-1500 canlı yanımda adam olacaqdı. Bəyənmənin sahib 1000-i keçəcəkdi. Nə bu? Biz bir-birimizi sevmirik. Nizami sahib yazıb Vüqar bəy, 9 vaxtı gözəl bir həkim Leningraddan gəldi, yəqin yazıb o vaxtı. Qospitalda 18 gün işləyib qaçdı ki, rüşvət, ümit var Mamedov, Talış oğlu. Sağ olun dostlar, Allah əmanət olun.